Gürcüstan Azərbaycanın koronavirusla mübarizəsinə dəstək verir. Belə ki, Tiflis televiziya qülləsi Azərbaycan bayrağının rəngləri ilə işıqlandırılıb. Gürcüstan Azərbaycan xalqına bu mesajı çatdırır. Gəlin pandemiya ilə birlikdə səylərlə mübarizə aparaq. Biz bir yerdə qalib gələcəyik, deyə məlumatda bildirilib. Azərbaycan Xarici İşlər Nazirliyi isə Tiflisə həmrəylik mesajına görə təşəkkür edib. Təşəkkürdə deyilir. Plisə televizor qülləsini Azərbaycan bayrağının rəngləri ilə işıqlandıraraq Gürcüstan Azərbaycanla həmrəylik nümayiş etdirib. Təşəkkür edirik, dost Gürcüstan.